Yeah.
Salam eləsin. Mən futboldayam, şəhərə gəlmişəm ona görə. Yaxşı. Hə. Davay, şalısın. Antaşdırır. Gözlə. Hə, bilirəm, atam zəng vurmuşdu dedim. Davay, sıxır. Hə, bir sarı çıx gəlirəm. Bak gene fuat edere.
Aşot nəsədi? 6-1. Deyək, sən qor. 6-1. Maşallah, qaçamaz. Ah, qəni dəyir. Qoldu, qoldu. Yaxşı vuran olsa qoldu. Söldün aqsaqqa. Baxa kimi verirəm ki, qoldu.
9. O cizəndə oyuncuların qanını. Qırmızı vərəq almış. Zəfərov Rüfət. Oy krasovkalar, oy krasovkalar. Sen niye küsürsen benden? Ben sever Stenka görüp girip kapının içine. Stenka'nın yanında durmalısın. Çünkü adam olmalısın. Əsəbə, həmçə yaxından Stenkə deyil, onun yanında deyən baxdı, qafıya girməz et. Ona qədər rahat burda sən. Yetdi şirə. Çox xursantan idi qabağa düşürəyə. Allah 15 namaz razılar olur ha. Yeni günəşin temposu. Sırıq, sırıq, ey! Kirir ya. Kirir daha iyisi. Yukarı vurdu. Yok. Ben verdiğim de. Ha? Ha. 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 Bir Ha. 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 Gördüm ben.
Ha, jest eləməli idi, nəyəsə. 10-cu. Gətək son da, vacib mənə. Xaroş, xaroş, xalar. Hətəyəm edəm, apaya səni zikir. Şov göstərlər, vurur, ne vurur. Təşədə var. Ay, mən neyinə qalmadım? Biraz tez, biraz tez! Yaxşı əsələ! Təşəbəyə var. Hep, vurun ya! Sıx, sıx! Çəkmiyorsun. Kaşın yanında. Kaşın yanında. Sənə. Cavan uşaqdır, onun yanında. Ol yok diye, buna bak sen. Ay, tut, baş. Sat, at, sat. Apa, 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 apa. Daha var, daha var. Çeçecek var efendim. Rafi gözün burada Rafi. Efe ne oluyor özlük. Çeki, gel! Çeyit oldu. Gol var.
Biri biz evdə qalın, bala. Baxdı dəfə işimiz saatdir, yapması bu göy öncə. Başda da öncə. Yavaş. Ara! Aşağı 11. Pardon da. Bir dənə çox aldı ya. Hə? Jest eləmir, sarı verilir, yedi kırmızı verilir. Avangarda oyunu bırakacaq. Abonum, abonum. Nə saxlanır? Ay nə var? Oyunu da ki. Allah'ım. Bize gama. Ne oldu da yine kalan. Hasan Ali. Ne kadar kalır? 10 dakika kalır be. Yakışır. 10 dakika kalır be. Aa, 9 dakika var, oynuyor. Bana söykenmeden ben özüm kısla kısla kalmışam burada. Burada. Hayır. Mənə səhvim var idi, qırmızı, sağınam. Top gedmiş də. Formasa
Bunlar mı? Bunlar mı? Kabulun lavanda. Kaşık an gezi. Bak bu lofta adam eserleşir. Havayda vurma alan uşaqlar. Bu komanda esimə qol vurmamış sizə burada. Vurub, almıyor vurub. İki dənə çıxan. Qaçmağına bak. Kəlləliyə qasır, yox. Kəlləliyə. Qapçımızın babat boyu var. Bir yaxşı Stenkanı gördü. Səhvdür. Və kontrataya gəlir, verin də qırmızı, nə olar? Heç də eləmə, there's nothing. Həbi axtarı hədiyə. Azı bir hadisə bir. Bundan sonra bir 4-5 dən vurmağım. Sarı oldu ama bu. Yox, 6 dən vursalar rekordu qırırlar da 17 dən vurur onlara. Dahil keçdi. Kim istiyor? Filicini bağla. Evet.
Vurmasa tem olacaq, bax sənə. Yuxudurğanlığın dərəcəsinə bax. Qırmızı alın, salam mən. Hadi oğlum. Bu oyunda. Vurun da. Sonra bir nesilə gələr. Aska, Aska 5 topdan sonra rekorddur. 5 top vursa rekord 18. Necə top fərqi, necə nə yalan? Nə oldu? Haro şağla yala! Dövət sürəyə gəlir. Zavad sürəyə, batan sürəyə. Olmaz, hə? Niyə? Nə danışdın sən? Heç kimə rəhəm... Bu həyatda heç kimi komanda rəhəm eləmək lazımdır. Nə qədər bacarsan, çox. Futboldur bu. Geç, geç, bir! Ay Allah, bir dənə çörək getdi. Ağınla pas vermişdi. Oxuma. Gələn oyun kimi oynuyorsun? Avangardla. Dincəl. Lazım sənə. Lazım deyəm ki, Askan popoldu. Dedim, verəmə, verəmə, vermədi. Qaldılar bundan, vurdu parasut kimi, mən də böyle əlimlə. Çöldə. Hə, bu məsələ. Yusuf da verdi qırmızını, hə. Bu yüzünə. Vur onu, vur! Onu çəkmək lazım, bana özü. Davay, davay uşaqla! Kimdi qırmızı verdi? Mənə də istədən qırmızı verdi. Yəməndə qırmızı var ya. Məndə? Məndə, məndə var. Başka var. Gel, gel, gel. 3-2. 3-2. Kraylar. Sen özün burada ha. 5 saat.